Hünər Qrup Sumqayıt şəhərində yeni layihəsini, Sumpark yaşayış kompleksini təqdim edir. Sumqayıt şəhərinin sənaye zonasından uzaqda, ekoloji cəhətdən ən təmiz yerlərindən hesab olunan 10-cu mikrorayonda yerləşən Sumpark yaşayış kompleksi 9 mərtəbəli 2 binadan ibarətdir. Kompleksin yaşıllıqlarla əhatə olunan həyət yanı sahəsi avtomobillərin girişinə tamamilə qapalıdır. Burada salınan həyət daxili park, uşaq oyun meydançaları, gəzinti və velosiped zolaqları sakinlərin rahat istirahəti üçün nəzərdə tutulub. Avtomobillərin parkingi üçün binaların yeraltı mərtəbələrində dayanacaq yerlər istifadəyə veriləcək. Hər tərəfli infrastruktura sahib Sumpark yaşayış kompleksinin magistral yollardan kənarda yerləşməsi sakinləri avtomobillərin səs kiyindən uzaq tutacaq. Belə ki, kompleksin ətrafında iki orta məktəbin, uşaq bağçasının, yaşıllıqlarla əhatə olunmuş geniş park sahələrinin, o cümlədən Sumqayıt dəniz kənarı bulvarının və Novxanı çimərliyinin yerləşməsi sizə axtardığınız rahatlığı bəxş edəcək. Onu da qeyd edək ki, kompleks Sumqayıt sakinlərinin Bakı və digər ətraf bölgələrə rahat çıxışını təmin edən Sumqayıt dəmir yol vağzalının 700 metr yaxınlığında yerləşir. Əgər siz də böyük üstünlüklərə sahib Sumpark yaşayış kompleksində 1, 2 və 3 otaqlı mənzillərə sahib olmaq istəyirsinizsə, Üzeyir Hacıbəyli küçəsində yerləşən satış ofisimizə yaxınlaşa və ya 050 345 0044 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.